Qızımın qulağını deşdirəndə bu 4 səhv etdim, siz etməyin. İlk ən böyük səhvim vaxtını gecikdirməyim oldu. Uşağın qulağını deşdirmək üçün ən gözəl vaxt 5, 6, 7 aylarındadır. 1 yaşına yaxın mən apardığıma görə o artıq qulağına toxunanda, nəsə eləyəndə istəmirdi və bu çox bizdə ağrılı bir proses oldu. İkinci səhvim yatızdırmadan aparmağım oldu. Ona görə də icazə vermirdi ki, qulağına toxunaq və 20 dəqiqəlik heç çəkməyən proses bizdə 2 saata yaxın çəkdi. Üçüncü səhvim özünün qızıl sırğasını aparmamağım oldu. Biz kateter iynəsi ilə deşdirdik. Avtomatla deşdirməyin tərəfdarı deyiləm. Bununla bağlı ayrı bir videoda izah eləyərəm ki, niyə olmaz uşağa. Və deşimdən sonra sırğanın ucunu keçirə bilmirdik. Alya başını çox tərpədirdi, ağlayırdı. Ona görə də sırğaları saxladıq. Evdə gəlib çıxardıb öz sırğalarına taxmalı oldum. Dördüncü səhvim plansız getməyim oldu. Biz fotosessiyaya getmişdik. Oradan çıxandan sonra ani qərarla dedik ki, qulağını gedək deşdirək. Amma ən böyük səhv buradaydı. Qulaq deşməkdən usta ilə mən əvvəlcədən danışıb planlaşdırmalıydım və o mənə deməli idi ki, nələr lazımdır, nələr etməliyik. Dediyim bu səhvlərin səbəbi də plansız getməyimin nəticəsində olub.